gedib müəllimə təşəkkür eləməyə əvəzinə, minnətdarlığını bildirməyə əvəzinə, o müdürün onun başına açacağı oyunlardan qorxmadan, onu ictimaiyyətləşdirən müəllimə çox sağ ol bu, demək əvəzinə, durub müəllimə töhmət verirsənsə, bu deməkdir ki, sən də onların taysan. Ya da ki, o ə... Mən deyəndə Məzibat ki, Məmmudov məriyin... gələndə birinci əmri Nazirli aparatının mebellərini dəyişdirmək üçün 1 milyonluq tender elan eləyib. Mənə deyirlər, "Ay, nə danışırsan?" Yəni sizcə baxın, elmi bir elm sahəsinə bir nazir gəlir və bu islahatlar aparacaq, elm inkişaf eləyəcək. 1 milyon bu taxta tuxtaya pul verə? Oturmuşanda taxtadır, mebel. İndi bilmirəm, dövlət dairələrinin getmisizdə, orada nəyin illər ki, sinif otağı deyil ki, otursuna üstünə qırılsın. Nazir səylə oturub, sərgənə gediblər o, də. O mebelləri dəyişməyə nə ehtiyacı var? Yəni ya çünki o atqat dediyimizdə tender 1 milyondusa onun nə qədəri mənə gəlir? Ev aldıram, eşya alıram, nazirəm oxumamı? Yəni deməli o məktəblərin də təmirinlə bağlı, o yeni ayaq yolu məsələsi ilə bağlı. Görün nə qədər yeyinti olub ki, bu gün belə bir faktın ortaya çıxmasından hamı narahat olur. Vallahi bunlar adi şeylərdir. Baxın mən sizə bir şey deyim. Normal ölkələrdə, məsəl üçün Amerikada, Filandiya necədir? Məsələn Hı. kimsə gedir, hansı universitetə. Deyil ki, mən burada öz adıma e, mən sadəcə 1 milyon dollarlıq universitetdə kitabxana açmaq istəyirəm. Öz adımı verəcəm, atamın adını verəcəm. Onu deyirlər ki, problem deyil. Əgər ə, 1 milyonluqsa kitab, mebel və ikinci eləyəcəksəsə gəl sənin adını qoyaq da. Fərdi nədir orada kimin? İndi baxın, əgər dövlətin büdcəsi çatmırsa, əgər dövlət bunu çatdırmırsa, o qədər bizim iş adamlarımız var ki, elan edirsən ki, məsəl filan məktəbi tikən, təmir edən, oranın stil sistemini quran filan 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 adama, həmin məktəbin adını, həmin adamın adını verəcək. Qoy olsun da. Nə ziyanı Hı. var, düzdür? Yəni adam malından keçir. Malından da, keçir. Nə bir də orda yazasan Filankəsov, Filankə adına. Zaten baxın Türkiyədə nədir? Savancı adına onda isteyir, Erdoğan adına varır var. Bütün həm hamı, milyarderlərin hamısının universitetləri var da, öz e, adları. O da bir şey istəyir hansaya? Ona deyək ki, xəstəxana açır. Zaten elədir. Bəs, açır onun da ego su təmin ol. Sən deyilən ki, Mişlidə baxın Filankəndin məktəbini yenidən tikən, ora siniflər, sinif otaqları. İnanılmaz yəni. nə qədər bu inkişaflı insanlar bunu da alınca. Yox, insanların özünü təsdiq bir hissi var və biri deyəcək mən istəyirəm atamın adında gedib bahalı avtomobillə yox bu şəhərdə özünün otel istəyir. Eyni zamanda yaxşı işlərlə onun yarışından. Qulağı filan atsa elə heç onun üstündə yarsınlar. Deyir ki, iş görmək istəyən adam çıxış yolları, iş görmək istəməyən adam bəhanələr, bəhanələr axtarır. İndi sizə hələ şükür deyin ki, Əmin Əbrullayev əm həmin kəndin ərazisinin belə deyək, o geosismik xəritəsini göstərmir ki, burdan ayaq yolu tikilsə qazıntı olsa, burada zəlzələ ola bilər. Ona görə biz hə, burada ayaq yolu tikməyirik. Ə izləyicilərimiz hazırda 500 nəfərə yaxın bizi izləyici onlayn da izləyir dəyərli izləyicilər hər bir baxışınız hər bir abunəniz hər likeınız və paylaşımınız bizim üçün çox dəyərlidir